Ya da sual verir ki, iş görərkən dua etsəm qəbul olar mı? Məsəl üçün Allahım məni bağışla və sair. Cevap odur ki, mən başa düşmədim. Yəni iş nəyi qəsd edirsən? İnsan yəni həmişə Allaha dua eləməlidir. İnsan həmişə Allaha dua eləməlidir. Həmçinin iş görəndə də. Fərq eləmir. Yəni iş görəndə, işdən əvvəl, sonra. Yəni insan dua elə bir ibadətdir ki, insan bunu həmişə edə bilər. Həmişə edə bilər. Xüsusən də çalışmaq lazımdır ki, duanın qəbul olan vaxtlarını seçəsən, dua edəsən. Yəni iş görəndə də edə bilərsən. Yazıb ki, məsciddə dünyəvi elmlər öyrənib və dünyəvi söhbətlər etməyin hökmü nədir? Yəni, qardaş, ümumiyyətlə, dünyəvi söhbətlər eləmək bəyənilmir, qadağandır. Məscidlər Allaha ibadət üçündür. İbadət üçün nəzərdə tutulan yerlərdir. Burada çalışmaq lazımdır. Demək, zikir, ibadət, dua, bu kimi şeylərdən danışmaq, söhbət etmək. Dünyəvi söhbətləri çalışmaq lazımdır, məsciddən kənar eləyəsən. İndi qısa bir şey olsa, bəli, qısa olaraq, məsələn, biri soruşdu səndən, filan iş necədir, hə, belə tutardı. Amma daha durub çox geniş şəkildə, çox vaxt ayırmaq, ancaq dünyəvi söhbətlər eləmək, bu sözsüz ki, bəyənilmir. Həmçinin dünyəvi elmlər öyrənmək. Məsələn, insan ola bilər ki, institutu oxuyur, məsələn, hansısa bir imtahanı var, gəlir məsciddə oturur, namazını qılır, namazdan sonra məsələn, növbəti namaza kimi hansısa bir bu dünyəvi elmini öyrənir. Yəni burada bir problem yoxdur. Sakitcə oturub, başını salıb aşağı, yəni heç kimə mane olmur. Edə bilər, problem yoxdur. Qadaş yazmış ki, keçmişdə işlədiyim günahlar da Allahın qədərindəndir. Əlbəttə, hər bir şey Allahın qədərindəndir. Başımıza gələn hər bir şey Allahın qəza və qədəri ilə baş verir. Amma o demək deyil ki, Allah səni məcbur edib buna. Sən özün eləmişsən onu. Yəni elə başa düşmək lazımdır ki, yəni mənlik bir şey yoxdur. Çünki günah işlərdə qədəri dəlil gətirmək düzgün deyil. Sən eləmişsən bunu, sadəcə Allah Taala bilirdi ki, sən bunu eləyəcəksən və yazmışdı. Allahın öz elmi ilə bilirdi ki, sən bunları edəcəksən. Və yazmışdı. Amma o demək deyil ki, Allah Taala səni məcbur edir. Çünki heç kim, hər bir insan öz əməllərində seçim ixtiyar sahibidir. Sadəcə Allah öz elmi ilə bilir o nəyi seçəcək, nəyi edəcək və lövh-i məhfuzda yazıb. Nisiyə mallarla doldurulan mağaza sahibi ilin tamamında zəkat verir. Yəni, əgər nisiyə götürmüsən necə? Yəni, artıq çünki nisiyə götürdün, artıq borc götürmüş kimisən. Yəni, sən verəcəksən. Əgər bəli, bir insan mal götürüb, məsələn, 100 minlik mal alıb və cavabdehdir bu mala görə. 100 min indi ödəməlidir ora. Bəli, bu mal artıq sənin sayılır. Yəni, sən zaminsən. Yəni, sənin malın kimi hökmündədir, yəni, sənin malındır. Və bunların zəkatını sən çıxartmalısın, bəli. Borclar qalıbsa əgər, indi borclar belədir ki, əgər borc sahibi sənə möhlət veribsə, məsələn, sən 100 minlik mal götürmüşsən, paltar məsələn. Və 100 min verəcəksən malın sahibinə. Və sənin alverin gedir, vaxt çatdı, yəni deməli mal sahibi sənə möhlət verib, tələsdirmir, satandan sonra verməlisən. Vaxt çatdısa, zəkat vaxtı, həmin o mağazada olan malların satış qiymətini hesablayırsan, zəkatını çıxardırsan və sonra yenə də satdıqca öz demək malını borcunu qaytarırsan. Qardaş deyir ki, bina evində yaşayıram. Uşaqlar məsələn səs-küy edir. Səs-küy salır və nəyisə pola vururlar və sair. Yəni bununla mən qonşunun haqqına girmiş oluram mı? Əslində bəli, əlbəttə qonşu narahat olursa bundan girmiş olursan. Çalışmaq lazımdır bacardığın qədər. Yəni Allah heç bir insanı onun gücü çatmayandan, çatandan artığını istəmir. Sən bacardığın qədər, sözsüz ki uşaqlara da biraz çətindir nəzarət eləmək. Bacardığın qədər nəzarət elə, bacardığın qədər demək
onları çalış səsküy salmasınlar. Amma yenə də edərlərsə hər bir halda yenə düşüb məsələn aşağı qonşudan bir halallaşmaq da olar ki, qardaş bəs üzrünüzsə belə bilirik, başa düşürük səsküydü, amma haqqı halallə halallaşsa daha yaxşı olar. Bu daha yaxşı olar. Qardaş sual verir ki, xəstə ikən əgər insan çox halsızdırsa, namazları qıla bilmədisə, onu necə bərpa edə bilər? Demək, qardaşlar, ümumiyyətlə bir şey bilmək lazımdır ki, namaz elə bir ibadətdir ki, bu ibadət yalnız bir halda insan, yəni kişi xaylağından söhbət gedir, bir halda insana üzərindən düşür, o da ki, əgər ağlı başında olmazsa, yəni insan huşsuz olarsa, məsələn, özündən getdi və s. Bu halda namaz onun üzərindən düşür, özünə gələndə isə qılmalıdır. Amma insan nə qədər halsız olursa olsun, əgər ağlı başındadırsa, o halda həmin insan o halında, yəni o halda namazın qılmalıdır. Necə? Sual verir ki, necə? Məsələn, halsızdır, uzanıb, dəstəmazı ala bilmir, dəstəmaza gedə bilmir, təyənnüm eləsin, qalxsın, yüngülcə bir tozlu bir yerdə təyənnüm eləsin. Sonra uzansın, uzanan yerdə, əgər otura bilərsə, oturan yerdə. Əgər baxır vəziyyətinə, əgər çox halsızdırsa, otura da bilmir məsələn, ancaq uzanan yerdə namazın qılır. Necə? Sözlərin deyir, hərəkətlərini başı ilə işarə edir. Yəni, məsələn, əlin qoyur, Fatihə surəsini deyir, sonra məsələn, rükuya biraz başını biraz belə əyir, Səmiyəllahu limən həmdə, Rabbana və ləkəl həmd, səcdəyə biraz əyir. Yəni, amma bu halda da olsa namazlar deyil. Təşəhhüdür ki, uzanan yerdə namazın qılır. Və həmin vəziyyətdə o qibləyə çönməsi də şərt deyil. Yəni, belə halda insanın qibləyə çönməsi də şərt deyil. Ona görə də çalışmaq lazımdır. Yəni, insan bəzi adamlar elə bilir ki, dəstəmazsız qılsam, bu sayılmayacaq. Və yaxud fikirləşir ki, mən ayaq üstə qıl durmadımsa, bu namaz deyil. Eyb yoxdur, bu sağalım. Xeyr, qardaşlar, bu səhv fikirdir. Bu səhvdir. Hansı haldasanız, hansı vəziyyətdəsiniz, o vəziyyətdə də qıl. Allah təala qəbul edir. Dinimiz asanlığı əmr edir. Aydındır. Yəni, saxlamaq lazım deyil. İndi birdən bilməmsən, saxlamısansa, eyb yoxdur. Bilməmsən, dərhal tamamla həmin namazları duran kimi yerinə yetir. Amma gələcəkdə belə bir hadisə olmasın. Aydındır, qardaşlar. Qardaş, sual verir ki, nəyə görə son dövrün böyük alimləri namaz qılmayanın kafir olduğu rəyindədirlər? İdilər. Məsələn, bəzi Şeyh Hüseymin, İbn Baz, Hüseymin, Fovzan. Əvvəla, qardaşlar, heç də dövrümüzün böyük alimlərinin hamısı və yaxud burada yazılır ki, böyük alimlər nə görə son dövrün böyük alimlər hamısı deyil, düzgün deyil. Məsələn, Şeyh Ubeyd Əl-Cəbiri, eşitmişsiniz yəqin, Ubeyd Əl-Cəbiri. Şeyh Ubeyd Əl-Cəbiri əvvəl namaz qılmayanı kafir görən rəydə idi, sonra fikrindən döndü. Özünün də videosu var bu arada, deyil, mənə aydın oldu ki, namazı səhlənkarlığa tərk edən müsəlmandır. Və mən bu fikirdən dönürəm, heç kim də məni qınaya bilməz buna görə. Bilirsiniz yəqin, eşitmişsiniz. Sonra Şeyh Albani və həmçinin çoxdur bu cür alimlər. Və həmçində, qardaşlar, nəyi demək istəyirəm? Hətta İbn Baz, məsələn, İbn Bazın bir tələbəsi, o da böyük alimlərdəndir. Unutmuşam adını, istəsəz, yəni, dəstədən sonra zəng edəsiniz, mən deyərəm hansı kitabdadır və hansı alimdir. Deyir ki, Şeyh İbn Bazın yanına bir kişi gəldi. Yəni, o həmin kitabda qeyd edir namaz qılmayan hökum məsələsi. Və deyir ki, Şeyh İbn Bazın yanına bir kişi gəldi. Deyir ki, Şeyh, oğlum namaz qılan deyildi, ölüb və indi məsciddədir. Cəmaata deyinmi ki, yəni o namaz qılan deyildi, ona cənaza qılmasınlar və onu aparıb bastırmasınlar müsəlmanların qəbristanlığında. Şeyh deyir, biraz diyandı, dedi, demə. Qoy, cənazə namazı qılsınlar, müsəlmanların qəbristanlığı dəfn eləsinlər.
Yani birçok alimler buraya götürüblər qorxuzmaq üçün, yani insanları çəkindirmək üçün, namazın yani böyük bir ibadət olduğunu bildirmək üçün. Həmçinin qardaşlar, həmçinin bunu da bilmək lazımdır ki, namaz qılmayanı kafir görən alimlər şəxsi adamları tətbiq eləmiyiblər bunu. Yəni problem bundadır. Bəzi adamlar buraya götürür və şəxsi adamları tətbiq edirlər. Amma hətta namaz qılmayanı kafir görən alimlər belə bunu şəxsən insanlara tətbiq eləmiyiblər. Məsələn, misal gətirdim İbn Bazın misalını. Yəni həmin şeyxin, mən istəsəz dəstəsən sonra mənə zəng edərsiniz. Mən sizə deyərəm, onun mən şəklini çəkmişdim kitabın. Görüm, tapa bilsəm, deyərəm sizə inşallah. Aydındır qardaşlar, yəni sözüm ondadır ki, bu düzgün fikir deyil, böyük alimlər hamısı deyil. Əksinə, ümumi götürəndə cümhur alimlər, əksər alimlər namaz qılmayanı kafir görməyiblər. İmam Əbu Hənifə, rahimahullah, İmam Malik, İmam Şafi, hətta demək, İmam Əhməddən iki dənə rəy var. Birində rəvayət var. Birində görmür, birində görür. Aydındır qardaşlar. Yəni bu düzgün deyil. Deyir ki, qardaş, niyə görə bəs əgər bu barədə alimlər öz aralarında müzakirə edirlərsə, niyə həmin fikirdə qalıblar? Bildiyimiz kimi namaz qılmayan kafir məsələsində demək, Şeyx Albani ilə başqa alimlər arasında elmi müzakirələr aparılıb, Şeyx Albani öz fikirlərini irəli yürüdü, digər alimlər də öz fikirlərini deyiblər və hərəsi öz fikirdə qalıb, çünki niyə görə hərəsinin öz əsası var. Məsələn, İbn-i Qeyyim, rahimahullah, bu barədə bir kitabı var, Hukmu Tərik-i Salət, namaz qılmayan hökmü. İbn-i Qeyyim bu məsələdə, bu həmin kitabında bütün rəyləri gətirir, bütün alimlərin sözlərini gətirir və sonda özü heç nə demir, yəni son rəyini bildirmir. Amma iham edir, yəni işarə eləyir ki, namaz qılmayan bu əməli küfürdür, etiqadi küfür deyil. Yəni əməli küfür deməsi onu göstərir ki, o da yəni namaz səhlənkarlığı namazı tərk edəni yəni, kafir görmürdü. Və ona görə də bu, məsələn, misal gətirim. Əsas, demək, namaz qılmayan kafir olmasına dalalət edən hədislərdən biri Əl-əhdül ləzi beynənə və beynəhumus salət o mən tərəkəhə fəqat kəfər. Yəni, bizimlə onlar arasında əhd namazdır. Kim onu tərk edərsə, küfr etmiş olar. Və küfr sözü bildiyimiz kimi İslamdan çıxaran küfrdə nəzərə tutula bilər, tutulmayada bilər. Şeyx Albani deyir ki, məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, müsəlmanı söymək fasiqlikdir, onu öldürmək küfürdür. Onda belə çıxır ki, müsəlmanı öldürmək də küfürdür. Məsələn, yəni necə ki, burada küfür deyəndə İslamdan çıxarmayan küfür nəzərə tutulur. Şeyx Albani deyir ki, həmçinin orada da İslamdan çıxarmayan küfür. Amma digər alimlər deyir ki, yox, bu İslamdan çıxaran küfürdür, məsələn. Və yaxud Quranda aya var, əgər onlar demək, وَاِنْ اَقَامُوا الصَّلَاةَ وَاَتَوُوا الزَّكَاةَ فَاِخْوَانُكُمْ فِي الدِّينِ وَاِنْ اَمَنُوا Əgər onlar iman gətirib, namaz qılıb, zəkat verərlərsə, sizin dində qardaşlarınızdır. Yəni, ən çox bunu dəli gətirirlər. Şeyx Albani deyir ki, burada əsas deyir, onların qardaş olmağı imana görədir. Əgər iman gətirsələr. Namaz, zəkat bu əlavədir. Onda biz belə çıxır ki, zəkat verməyənə də kafir görməliyik. Çünki ayədə zəkat da qeyd olunur. Məsələn, yəni misal gətirdim bunu. Yəni, məsələ çox ciddi alimlər arasında yəni, fikir ayrılığı var, hələsinin öz əsası var. Ona görə də bunlar da öz rəyində qalıb, bunlara bu görünür, bu alimlərə bu daha belə deyək, düzgün görünür. Amma bu düzgün deyil ki, yəni dövrümüzün alimlər hamısı xeyr elə deyil, görməyənlər də var. Yazır ki, xüsusi olaraq həmin alimlər, yəni namaz qılmayan necə müamilə edirdilər, misal gətirdim sizi. Yəni, şəxsi adama tətbiq edəmirdilər. Şeyx İbn Baz, bir namazı tərk edəni kafir görürdü. Misal üçün, bu rəydə idi. Burada qardaş olaydı. Amma gördünüzmü, kişi gəldi, dedi ki, oğlum namaz qılan deyildi. Dedi ki, qoy namaz qılsınlar, cənazə namazı qılsınlar, bastırılsınlar.
Bu kadar arkadaşlar. Ve sallallahu aleyhi ve sellem Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Arkadaşlar kimin sualları kaldıysa olabilir uzundu diyen ona cevap vermedim. Yani yakınlaşsın dersten sonra özümüz ben ona şahsen cevap veririm.